İndi isə növbə idman xəbərlərinindir. Azərbaycan İdman Jurnalistləri Federasiyasında vətən müharibəsində iştirak etmiş idman jurnalistləri Mehman Əşrəfov, Süleyman Vəliyev və Anar Miliyevlə görüş keçirilib. Tədbirdə çıxış edən Federasiyanın prezidenti Qabil Mehdiyev vətən müharibəsində iştirakın böyük şərəf olduğunu vurğulayaraq idman jurnalistlərinə minnətdarlığını bildirib. Müharibə iştirakçıları şəhid olmuş döyüş yoldaşlarının xatirəsini alıb cəbhə xatirələrini bölüşüblər. Görüşdə vətən müharibəsində iştirak etmiş idman jurnalistlərinə idman mediasının fəxri mükafatı və xatirə hədiyələri təqdim olunub.